Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambinin 18.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kübərovadır. Mikhail Saqaşvilinin mülki klinika köçürülməsi tələbi ilə Milli Hərəkat aksiya keçirir. Partiyanın üzvləri və tərəfdarları Səhiyyə Nazirliyi qarşısından toplaşıblar. Onlar Didubə metrosunda Nazirliyin yerləşdiyi bölgəyə yürüyüş təşkil ediblər. Tələblər dəyişməz olaraq qalır. Saqaşvilinin sərbəst buraxılması, onun mülki klinika köçürülməsi və növbədən kənar seçkilərin təyin olunması. Milli Hərəkatın nümayəndələri 300 Araqveli metrosu yaxınlığında da toplaşıblar. Onlar həmin ərazidən Ədliyyə Nazirliyi qarşısına yürüyüş təşkil ediblər. Girçi daha çox azadlıq naminə partiyasının 6 şəhərdə keçirdiyi etiraz aksiyası. Partiya üzvləri Dövlət Təhlükəsizlik Xidmətinin binası qarşısına gedərək qurumun qarşısını kəsməyə çalışıblar. Bu aksiyalar silsiləsi Tbilisi, Kutaisi, Batumi, Rustavi, Telavi və Qori'də keçirilib. Girçin üzvləri binaların qarşısına nəqliyyat vasitələri ilə kəsiblər. Polisin qanunun tələbinə isə tabi olmayıblar. Aksiya performansının iştirakçılarının bir hissəsi həbs edilib və əraziden çıxarılıb. Partiyanın tələblərinə 2%-lik seçki sistemi, yaz aylarına növbədən kənar seçkilərin təyin olunması və prezident Saqaşvilinin mülki klinikaya yerləşdirilməsi daxildir. Paytaxtda Dövlət Təhlükəsizlik Xidməti binası qarşısında Zurab Girç-Zaporici olub, o avtomobilindən çıxmayıb. Evakuator isə avtomobili cərimə meydançasına aparıb. Kürdistanın baş naziri və Ukrayna prezidenti Mikhail Saqaşvili məsələsi ilə əlaqədar danışıblar. Diskussiya ilə əlaqədar hökumət administrasiyası bəyanat yayır. Bəyanatda qeyd olunur ki, tərəflər Saqaşvilinin səhhəti ilə əlaqədar müzakirə aparıblar. Baş nazir sabiq prezidentin bütün zaruri tibbi xidmətləri gördüyünü bildirir. Onu artıq 100-dən artıq şəxs ziyarət edib. Onlar arasında vəkillər, ailə üzvləri və deputatlar olub. Həbsxana xəstəxanasından köçürülmə məsələsinə diqqət yönəldirib. Xaribaşvilinin sözlərinə görə Saqaşvili müqavimət göstərib. Sən əməkdaşlar və həkimləri fiziki və sözlü təhqir edib. Müvafiq olaraq Penitensiyar Xidməti Administrasiyası tərəfindən qanunla nəzərdə tutulan addımlar atılıb. Baş nazir Saqaşvilinin hərəkətlərini təxribatçı və destruktiv adlandırıb. O qeyd edib ki, Ukrayna vətəndaşının Gürcüstanın daxili işlərinə müdaxiləsi qəbul edilməzdir. Vladimir Zelenski də telefon danışığı ilə bağlı Twitterdə yazıb. Vladimir Zelenskinin verdiyi məlumata əsasən o Ukrayna vətəndaşı Mikhail Saqaşvilinin hüquqlarının tam şəkildə qorunması və beynəlxalq normalara müvafiq olaraq zəmanət verilməsini istəyib. Avropalı parlamentar Anna Potiga Salomon Zurabishvilinin dəvəti ilə Gürcüstana səfər edib. O, Lelo fraksiyasının sədri ilə görüşüb. Mövcud məlumata əsasən o Mikhail Saqaşvilini ziyarət etməyi planlaşdırır, lakin bu ziyarətin nə zaman olacağı bilinmir. Zurabishvili ilə görüşdən sonra onlar Lev Kaçinskinin memorialı qarşısına əkilil qoyublar. Mətbuata verilən açıqlamada isə xüsusi diqqəti Gürcüstan cari siyasi vəziyyətinə yönəldiblər. Mikhail Saqaşvilinin qərar və çağırışına baxmayaraq Elena Xoşdariya aclıq aksiyasını dayandırmır. Druanın lideri eks-prezidentə müraciətinə görə təşəkkür edir, lakin bildirir ki, Mikhail Saqaşvilinin həyat və sağlamlığının təhlükə altında olduğu müddətcə etirazını davam etdirəcək. Elena Xoşdariya Mikhail Saqaşvilinin qərarına münasib adlandırır və bildirir ki, Strasburgun qərarına və Mikhail Saqaşvilinin güzəşdindən sonra böhranı yumuşaltmaq üçün hökumət indi addım atmalıdır. Gürcüstan Prezidenti Avropa İttifaqının Ali Nümayəndəsi Joseph Borrell və Avropa Şurasının Beynəlxalq Əlaqələr Departamentinin direktoru ilə birlikdə Paris Sülh Forumunun panellərindən birinin işində iştirak edib. Gürcüstan Prezidenti Kolumbiya Universitetinin professorunun suallarını cavablandırıb, Gürcüstan xarici siyasəti, strateji tərəfdaşlığı və Rusiyanın təcavüzkar siyasəti barədə danışıb. Biz Avropalıyıq və heç vaxt Avropasız olmayacağıq. Xanım Ceyranovanın vəfatı məsələsi ilə əlaqədar BMT-nin Qadınlar Komitəsi dövlətə rekomendasiya ilə müraciət edir. Qurum dövlətdən Ceyranovanın ailəsinə təzminat ödənilməsini və onun övladlarından üzr istənilməsini tələb edir. Bu barədə mətbuatda Safari Birliyinin rəhbəri Baya Patarayı açıqlama verib. Məsələ 2014-cü ildə xanım Ceyranovanın ölümü ilə əlaqədardır. Sagareca rayonunun kəndlərinin birində xanım Ceyranova yaxınları tərəfindən ərinə xəyanət etməkdə ittiham olunub, buna görə də ona qarşı fiziki və şifahi təzyiqlər edilib. Bu faktdan az sonra Ceyranova ölü tapılıb. Yer hökumət təşkilatları bu işi araşdırmaq üçün BMT-nin Qadınlar Komitəsinə müraciət edib. Koronavirus daha 77 nəfərin həyatına son qoyub.
Bu cür yüksək ölüm göstəricilərinə görə Gürcüstan dünyada lider ölkələrdən biridir. Virusa daha 4445 yeni yoluxma halı qeyd alınıb. Ölkədə epidemioloji vəziyyət kritik həddədir. Peyvəndin 3-cü dozasının vurulmasına və həmçinin 12 yaşdan yuxarı yeni yetmələrin peyvəndlənməsinə icazə verilib. Bugün Səhər Xəstəliklər Nəzarət üzrə Milli Mərkəzinin rəhbəri booster güvəndləndirici dozanı vurdurub. Qamqrelidze bir daha immunlaşdırmanın əhəmiyyətlə danışıb. Onun sözlərinə görə ola bilsin 4-cü dozanı vurulması zərurəti də yaransın. Mütəxəssislər əhalini rekomendasiyalara əməl etməyə və maskadan düzgün istifadə etməyə çağırırlar. Əks təqdirdə vəziyyət daha da gərginləşə bilər. Səhiyyə Nazirliyi dekabrın 1-dən ölkədə yaşıl pasportların tətbiq ediləcəyi ilə bağlı vətəndaşların yenidən xəbərdarlıq edir. Koordinasiya Şurasının qərarı ilə ev sahibliyi müəssisələrində, əyləncə tədbirlərində və idman salonlarında COVID pasportlar tələb ediləcək. Yaşıl pasportu almaq üçün şəxs 3 əsas kriteriuma cavab verməlidir. Konkret olaraq desək, koronavirus infeksiyasını keçirmiş olmalıdır, 2 doza ilə peyvəndlənmiş olmalı və ya 72 saat etibarlılıq müddəti olan PCR və 24 saat etibarlılıq müddəti olan antigen sürətli testin cavabı şəxsdə olmalıdır. Dərmanların qiymətlərini necə tənzimləməyəcək? Ölkənin Başnaziri İqtisadi Şuranın iclasında bu problemin həllinin zəruriliyi ilə danışıb. İclas iştirakçıları bir neçə gün əvvəl Rəqabət Agentliyinin sədrinin hökumət başçısına təqdim etdiyi əczaçılıq bazarının monitorinqinə dair aralıq hesabatı müzakirə ediblər. Başnazir müvafiq qurumların rəhbərləri ilə dərmanların yüksək qiymətləri probleminin tezliklə aradan qaldırılması üçün vaxtında atılması lazım olan addımları müzakirə edib. Adam Media Prize-ın 2021-ci il üçün seçdiyi 8 ən yaxşı layihə artıq məlumdur. Onlar arasında Elena Tsinsadzenin Dağıstanlı Məhkum, Tamar Uşenyeradzenin Şəhəri Qoruyan Şir və Ana Barcadzenin Acı Şəkər layihəsi olmaqla 3 Gürcü layihəsidir. Bugündən etibarən səs vermə başlar və insanlara qalibi müəyyən etmək imkanı verilir. Nominatlar dekabrın 10-da Gürcüstanda canlı yayımda münsiflər qarşısında layihələr təqdim edəcəklər. 8 layihədən ikisi münsif və xalqın seçdiyi qalib gələcək. Bu sezon 18.00 üçün çatdıracağım son xəbəri də sizinlə 20.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.